Dekabrın 23-də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbas Bəylinin 2022-ci ilin yekunlarına dair mətbuat konferansı keçirilib. Mustafa Abbas Bəyli bildirib ki, Dövlət Məşğulluq Agentliyinin İctimai İşlər Portalı üzrə işlər yekunlaşıb və portalın yanvar ayından etibarən fəaliyyətə başlaması gözlənilir. Portal vasitəsilə haqqı ödənilən ictimai işlərin təşkili üzrə bütün tərəflərin fəaliyyətinin vahid platformadan idarə edilməsi, kvotaların müəyyənləşdirilməsi və bölüşdürülməsi, göndəriş verilmiş işsiz şəxslərin təhkim bildirişlərinin elektron şəkildə formalaşdırılması, ictimai işlərə qəbul edilmiş şəxslərin işə muzd və ya aylıq iş tabellərinin elektron şəkildə formalaşması, əmək haqqıların portal vasitəsilə elektron qaydada ödənilməsinin tənzimlənməsi mümkün olacaq. Bu il peşə hazırlığı üzrə biz 4000-dən artıq şəxsin, 4019 şəxsi prosesi cəlb eləmişik. Bunlardan 2352 nəfəri Dövlət Məşğul Agentliyinin nəzdində fəaliyyət göstərən 3 peşə hazırlığı mərkəzi üzrə olmuşdur. Özəl tədris mərkəzləri üzrə 1667 nəfəri biz bu prosesə cəlb etmişik. Ümumilikdə nəzərə çatdırmaq istəyirəm ki, biz 2021-ci ildən peşə hazırlığı üzrə qanunvericiliyə dövlət özəl tərəfdaşlığı modelini gətirdik və bu çərçivədə biz hal-hazırda 125 prioritet istiqamət üzrə 48 özəl təlim mərkəzimizi bizimlə əməkdaşlığa cəlb edə bilmişik və ümumilikdə peşə hazırlığı üzrə kursu bitirmiş şəxslər arasında işə düzəlmə faizi 70%-in üzərindədir. Mustafa Abbas Bəyli Dövlət Məşğulluq Agentliyinin xidmətlərinə cəlb olunmaqdan imtina edən şəhid ailəsi üzvü, müharibə veteranları və müharibə iştirakçılarının sayının 5431 nəfərə çatdığını da bildirib. Onlardan 3957-si bu və ya digər məşğulluq xidmətlərinə cəlb olunmaqdan imtina edib. 1393 nəfər isə işi və qazancı olduğu üçün xidmətlərə cəlb oluna bilməyib. Azərbaycan kariyerini çox bozma artıq keçirə səfər bu ülkesi ilə və 250-dən çox.